Bakıda gücümüz, cəsarətimizdə də aksiyası təşkil olunub. Aksiyanın təşkilində məqsəd qızların cəmiyyətdə bərabər hüquqlu iştirakçılığının artırılması, idmanın təşviqi və sağlam həyat tərzinin təbliği, onların asudə vaxtının səmərəli təşkilidir. 6 idman növü üzrə keçirilən yarışda 600 qız iştirak edib. Aksiya Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Azərbaycan Mədəniyyət İşçilər Həmkarlar İttifaqı, Respublika Komitəsinin birgə təşkilatçılığı və idman federasiyalarının dəstəyi ilə baş tutub. Bugün Azərbaycan qadın siyasəti, qadınlarla bağlı siyasət çox böyük uğur yolu keçir, inkişaf eləyir. Dövlət tərəfindən bu istiqamətdə çox önəmli tədbirlər görülür. Qadınlarımızın cəmiyyətdə belə imkanlarının artırılması, hər bir sahədə təmsilçiliyi, istər parlamentdə, istər sahibkarlıqda, istər hüquq mühafizə orqanlarında biz bugün baxsaq statistik rəqəmlərə gün bə gün qeyri-ənənəvi sahələrdə xüsusən qadınlarımızın artdığını görürük.